Biz pasiyent oturan kimi, gəlin sizə vinir edək, belə bir şey yoxdur. Aha. Hər az bir konstruksiya edək, belə bir şey yoxdur. Ağız ümumi müayinə olunur. Ağızda olan problemlər pasiyentə deyilir. Hər bir şey izah olunandan sonra konstruksiyanı həkimin seçməyi daha doğru olur. Yəni, həkim onu seçməlidir. Hə, mən vinir istəyirəm. Tamam, okey, istəyirsiniz. Yazırlar bizə sosial şəbəkələrdən, zəng eləyirlər. Hə, istəyirsiniz, lap yaxşı. Ancaq müayinə önəmlidir. Müayinəyə gəlir pasiyent. Müayinədən sonra dəyərləndiririk. Problemlər bəri olur. Vinirin göstərişlərini mən sizə deyim. Deməli, var anadan gəlmə problemlər. Məsəl üçün, dişlərimizdə tetraskilin dişlər deyirik biz ona. Çox dərman qəbul etmiş pasiyentdə dişlərin rəngi sarı rəngə çalır. Və yaxud diş sırasında əyrilirlər. Bu məsələlər olur. Bunları aradan qaldırmaq üçün vinirlər yəni, mükəmməl bir seçimdir. Və sonradan qazanılmış problemlərdir. Bunlar nədir? Travma nəticəsində dişin bir hissəsi sına bilər. Ondan sonra qeyri-peşəkar, qeyri-profesional bir həkimin yanında olmaq və ondan istifadə olunmuş, məsəl üçün, qeyri-profesional plombları aradan qaldırmaq üçün biz bu konstruksiyalardan istifadə edə bilərik. Bir də Xəlil Salov ünvanlayarsan, biraz efirdən öncə, biraz öncə Vüsal bəy dedi qiymət açıqlamayacaq. Qiymət açıqlaya bilərimmi? Bax, bu vinirdi və digər diş, belə deyək də, qiymətlər neçədən başlar təxmin olaraq? Qiymətlər haqqında məlumat deyirsinizsə, yəni biraz çətindir mənə indi onu demək. Nəyə görə çətindir? Yenə də deyirəm, biz müayinə etmədən, çünki bu bir şey deyil də, satılsın, onun qiyməti olsun. Yəni, müayinə olunmalıdır. Pasiyent vinir istəyirsə, vinirə qədər bəlkə də bir-iki etaplardan keçməlidir. Aydın və yaxud da sirkonium istəyirsə, hər hansı bir ortopedik konstruksiya istəyirsə... Amma Vüsal bəy, üzr istəyirəm, elə Xəlil, yəqin sənə də qarşıma çıxıb, elə səhifələr var ki, İnstagramda izləyir, orada birbaşa qiymət yazırlar. 80 manatdan, 150 manatdan, 200 manatdan, onlar müayinə etməmiş, necə o qiymətlər yazırlar orada? Ümumiyyətlə, həkimin kampaniya etməsinə mən narazıyam. Yəni, burada həkim kampaniya etməyə necə? Yəni, ya materialımı salmalısan aşağı, ya öz əməyimin qiymətimi salmalısan... Bunu mən başa düşə bilmirəm. Düz mənim də, özümün də qarşıma çıxır. Yəni, sosial şəbəkələrdə ki, falan tarixdən falan tarixə kampaniyamızdır qiymətdə indirim. Ola bilərmi ki, qiyməti yüksəldirsən, sonra indirim edib o qiymətə indirirsən? Yəni, tutaq ki... Valla, hər şey ola bilər. Onu həmin həkimlərdən soruşmaq lazımdır ki, yəni, bu kampaniyanı siz necə edə bilərsiniz? Əlbəttə. Bilmirəm, onu cavabını. Vüsal bəy, gördün qiymətlərdən yayındı, eyvi yox. Vüsal bəy, hansı ki bugünkü gün vinirlərdən, siz dediyiniz kimi zirkonlardan da istifadə edilir. Ümumiyyətlə, müqayisə etsək, hansı daha uzun ömürlüdür? Uzun ömürlü məsələsinə gəldikdə, hər bir iş normal, protokola uyğun olunacaqsa, uzun ömürlü, qarantili olur. Yəni, burada vinirin özünün qalınlığı, məsəl üçün 0,3-0,7 dediyimizə baxmayaraq, yəni çox nazidir. Hətta bəzən ultra nazik vinirlərimiz olur ki, bu tərəfdən baxanda o tərəfi görsəndir. Zatən bunun estetikliyi də ona görədir. Yəni, işıq keçirilmə, işıq sınma məsələlərinə görə dişin strukturuna daha yaxın olur, ona görə daha estetik olur. Yəni, məsələ, estetikliyi məsələsi ona görədir. Nazik olmağına görə, işıq sınmalarına görədir.